Şəhid jurnalist Məhərrəm İbrahimovun yoldaşıyam, İbrahimova Bahar. Yoldaşımdan sonra məndə demək olar ki, həyata yəni bağlayan bir şey yoxmuş kimi yəni yaşamağa davam elədim. Depressiyaya düşdüm. Mən bunlarla məşğul ola bilmirəm. Pis vəziyyətdəyəm. Məktəbə gedəndə məktəbdə qalmaq istəmədi. Qorxdu ki, mənə nəsə olar. Mənə çox bağlandı atasından sonra. İtirmə qorxusu baş verdi. Hər daim fikri mənim yanımda olurdu ki, mən məktəbdə olaram, anama nəsə olar. Mən anama kömək eləyə bilmərəm və tək qalaram. Uğurun yanında qocalma sözünü belə işlədəndə Uğur onu qəbul eləmir. Sanki düşünür ki, mən qocalacam, yəni mənə nəsə olacaq, Uğur tək qalacaq. Narınç xanımdan istəyim odur ki, mənim evladıma kömək olsun, yəni qəbul etsin. Mənim oğlumda itirmə qorxusu, necə deyim, yox olsun. Yəni bu qorxu ilə yaşamasın oğlum. Yəni məktəbdə də gedəndə dərslərində fəal olsun, fikri dərslərində olsun. Yəni mənim fikir mənim yanımda qalmasın ki, mən dərsdə olaram, mənim anama nəsə olar. Mən kömək edə bilmərəm. Yəni Narınç xanımdan xahişim, istəyim budur ki, bizim bu qorxumuzu, yəni bizim üçün yensin, yəni köməkliyi eləsin, vasitəçi olsun, yəni.